Hocam sizin vəsiləninizlə devletimize ve milletimize bağlı olmağı öğrendik. Qadınlara dəyər verməyi, onları sevmək sizin vəsiləniz öyrəndik. Hocam sizin vəsilənizlə Quranın yetərli olduğunu öyrəndik. Hocam səni çox sevirəm. Hocam sizin vəsilənizlə Allahın yaratma sənətini daha dərindən öyrəndik. İmanınıza vəsilə oldunuz, sizi çox sevirəm. Hocam sizin vəsilənizlə Darwinist, ateist və materialist düşüncələrin yanlışlığını öyrəndik. Hocam sizin vəsilənizlə Müslümanca yaşamayı öyrəndik. Hocam sizin vəsilənizlə iman həqiqətlərini öyrəndik. Hocam sizi çox sevirik, Allah razı olsun sizdən. Sizin vəsilənizlə hocam sevgini öyrənir. Hocam qiyamətə qədər yanındayız inşallah. Hocam sizin vəsilənizlə Peyğəmbərimizə olan sevgini və Əhl-i Beytə olan sevgini öyrənir. Hocam sizi çox sevirik. Hocam sizin vəsilənizlə yobazlığın və radikalizmin yanlış düşüncə olduğunu öyrəndik. Hocam sizi çox sevirik. Hocam sizi çox seviyoruz. Allah sizə qorusun. Hocam sizin vəsilənizlə Allahın qədrini haqqı ilə təqdir etməyi öyrəndik. Hocam Allahın və Allahın yaratıcılarını sevməyimizə vəsil oldunuz. Allah sizdən razı olsun inşallah. Allah sizdən razı olsun, hidayətimizə vəsil oldunuz. Hocam ölümünə yanındayız inşallah. Hocam vəsilənizlə ahir zamanda Həzrəti Mehdi ilə bərabər yaşadığımızı öyrəndik. Sizi çox seviyoruz. Hocam sizin vəsilənizlə gerçək İslamı öyrəndik. Allah razı olsun. Hocam sizin vəsilənizlə imanı, iman nəşəsini, iman sevincini, İslamın nə olduğunu, gerçək İslamı öyrəndik. Hocam canı bahasına fədakarlığı öyrəndik. Kardeşlərimizi sevməyi öyrəndik sizin vəsilənizlə. Allah razı olsun. Hocam sizi çox sevirik. Hocam sizi çox sevirik.